Şəhid Talih Buludoğlu Məmmədov cəmi 31 il öncə 1992-ci ildə 4 övladını və həyat yoldaşını evdə yalnız qoyaraq könüllü şəkildə hərbi əməliyyatlara qatılır və sözün əsl mənasında qəhrəmanlığın kitabını yazır. İndi həmin kitabın ömür səhifələrini vərəqləmək üçün bir araya toplaşan Məmmədovlar və Zeynalovlar ailəsi məhz 31 ilin acısından qəhrəmanın döyüş yolundan bəhs etdilər. Qəhrəmanın anım günündə mən də reportaj almaq üçün şəhid ailəsinin evinə yollanmışdım. Şəhidin yoldaşı Hicran xanım gələn qonaqlara Talih Məmmədovun anım günündə ehsan süfrəsi təşkil etmişdi. Xatirəmdə çox xatirələr qaldı. Amma ən çox həmişə məni narahat edən odur ki, biz rayondaydıq, mamam dedi ki, yəni anası gəlib, deyib ki, ana, bəs gedirəm, uşaqlar yadıma düşür, gəlib ki, gələ bizi görməyə. O da gəlib, anası deyib ki, bəs atan getdi uşaqları görməyə, o səninlə qabağa düşdü, xeyli vaxt dedi ki, görüşmürdük. Hə, mamam həmişə deyirdi, elə pis olurdu, ağlayırdı ki, kəşk edərdi, o uşaqları görərdi də. O neysə, onun nitqinə gəlmişmiş ki, gəlib iki daşın, evə gəlmirdi. Yəni, elə səngərdə, posta, vuranla vururdu, tutanla tuturdu, fikirləşmirdi ki, ailəm var, uşağım var. Nə biləm. Heç əlaqə saxlaya bilirdiniz, məlumat yox, ala bilirdiniz, necə? Yox, yox, indiki vaxta baxma, indi telefon var. Hər bir şeydə indi əlaqə saxlamaq çox asandır. Amma o vaxt əlaqə saxlamaq çətin idi. Əlaqə saxlamaq olmurdu. Ancaq qarşı-qarşıya gələ görə belə. Həmin gün atası gəldi, qayıtdı. O bizi gəlib görə bilməmişdi. Səhər-səhər idi. Saat 10 olardı. Yəqin ki, yadındadır Kəmal ilində. Bir də gördük tankla gəldi, çıxdı ki. Anam gələn qapısının ağzına. Bu da balaca qızı da, Aynur'u da Xalasagil tərəfdə görmüş. Yəni siz deyirsiniz, xatırlayın, o xatırlamaq üçün deyirəm. Gəldi, əsəbləşdi ki, bəs Aynur küçələrdə qalmışsınız. Müharibə olanda adam küçələrdə qalır. Aynur niyə Xalasagil tərəfdədir? Dedi ki, də xalası ilə getmişdi ona görə. Kətdə bir çaxnaşma düşdü Quzanlıdakı, erməni Quzanlıya da gəlir də, tank var, BTR var. Yenidən bunlarda da bir qaça-qaça qov düşdü. Bizi gördü, qayıtdı. Dedi ki, bilmək olmaz, bir də görüşərik, görüşmərik. Turalı ən mən tapışmışam. Dedi, deyirəm, demişəm. Özün harada oxumusansa, özün necə həyat yaşamışansa, Turalı sənə tapışacaq. Atama da demişəm, sən də özün bilərsən. Yəni, müharibədə mən ölə də bilərəm, qala da bilərəm. Həqiqətən elə oldu. Mən də ağladım. Kövrəldiyimə görə dedi, onda gedən ray. Kəndə gedən. Getdik, heç üç gün qalmadıq. Bir də vəziyyət yaxşı olmadı. Nəsə də bilə, çox danışa bilməyəsəm. O gündən bu gündən mənim üçün yenə həmin gündür. Talih Buludoğlu Məmmədov 1963-cü ilin yanvar ayının 1-də Ağdam rayonunun Papravənd kəndində anadan olmuşdur. Papravənd kənd orta məktəbini bitirmişdir. Məktəb müəllimlərinin ən sevilmiş şagirdi, kəndin ən mərifətli, qanacaqlı gənclərindən olmuşdur. Keçmiş Sovet ordusu sıralarında kişi kimi xidmət etmiş, valideynlərini qürurlandırmışdı. O ailənin tək oğlu idi, evli idi, 4 uşaq atası idi. Talih Məmmədov 836 saylı Ağdam ərazi özü müdafiə layının tərkibinə daxil edilmiş Papravənd bölüyünün tağım komandiri təyin olunmuşdu. Onun tağımının döyüşçüləri Papravənd kəndinin söykəndiyi Qılınc dağının zirvəsindəki səngəri qoruyurdular. Bu zirvədən baxanda Papravənd əl içi kimi görünürdü. Ona görə də ən strateji əhəmiyyətli mövqə sayılırdı. Hiləgər düşmən isə daim bu mövqeyini ələ keçirməyə planlar qururdu. Talihin son döyüşü də elə bu zirvədə oldu. Mən də bir şəhid bacısı kimi fəxrinə onu deyə bilərəm ki, mənim qardaşım elə bu müharibədən qabaqda çox vətənpərvər,
aile canı, kohum canı bir kardeşi olubdu. İki bacının bir kardeşi olubdu. Atasıyla ata bala kimi yox, elə bil taytuş kimi, yoldaş kimi, həmsə dərddəşib, həmsə bir sözü, bir sirri olanda atasıyla görürdüm, paylaşır. Bu müharibə başlayan vaxtı gündə bir şəhidimiz olurdu. Bir günü bir şəhidin dəfnində qardaşım da o yoldaşın dəfnində iştirak eləyirdi. Gözlədim bu dəfnindən çıxanda elə hamının içində özümü basa bilmədim. Dedim, qardaş, qurban ol, bu müharibədir. Gündə biri şəhid olur. Tək bir oğlansan, atanlanan bircə balasısan, iki bacını fikirləş, dörd körpə balanı fikirləş. Qayıt bu yoldan. Heç kim səni qınamaz, evin tək uşaqsan. Elə deyəndə çox istəndi. Dedi ki, bugün o dəfn olan oğlan mənim kimi bir oğlandır. O da tanınanın əzizidir, onun da balası var. Müharibədir, müharibədə bir də ölür, beş də ölür. Dedim, qardaş, sən dörd tənə balan var. Dedi, Allah atamın canını sağ eləsin. Mən ölərəm, atam var, əmim var, siz varsınız, saxlayarsınız. Axırıncı dəfə söhbətimiz demiş, 5-10 dəqiqəlik elə oldu. Talih evdə rahat gedib, bir rahat yerində, yatağında yatmırdı. Yayın istisində, qışın soyuğunda, o çəkmələr onun ayağında yatırdı. Aşağıda onların qərargahları var idi. Yuxarıda qəlbi bir dağın başında səngərləri var idi. Ermənilərlə bizim arada qəlbi bir əl çatmaz yer idi, elə yüksəklikdə. Bir gecə elə yatdığı vaxtda tək bu yox, yoldaşlarla, yaxın dostlarıyla, qonşularıyla yatmaq yox də, elə bil ki, səksəkədə hər an deyirdilər, müharibə ola bilər, kəndi erməni götürə bilər. Onlar rahat yuxu yatmırdılar. Gecənin bir aləmi xəbər verirlər Talih. Yaxın dostları ilə, hətta bir qohumlar olubdu, yaxın qonşular olubdu. Talihi tək boşlanmayıblar. Xəbər veriblər ki, köməyə gəlin, ermənilər səngərə aldılar. Durub, BTR var idi. BTR ilə bu uşaqlarla birlikdə qalxırlar bu yüksəkliyə. Yolda elə bil, bunların qabağına gələn o soldatlarımız deyiblər ki, Talih getmədi, vəziyyət çox pisdir. Eşitməyibdi, gedib. Ermənilər çox olublar, əvvəlcədən elə bil planla hərəkət eləyiblər. Səhərə yaxın bir süni tüskü deyirlər, duman deyirlər, elə bir şey buraxıblar. Havaya göz görmürmüş. Elə bir qəfil arxa tərəfdən bizim səngəri mühasirəyə alıblar. Hətta girib səngərdə bizim əskərlərimizi, soldatlarımızı şəhid eləmişdilər. Talih yenə qorumadı. Qardaşımdı deyə yox. Tək kəndimizdə yox, qonşu kəndlərdə Talih qəhrəman, qoçaq, iqid qol. Qatlanmaz bir oğlan kimi tanıyırdılar. Tək paprevent yox, can yataq, gül yataq, kəndlərində də ermənilər elə bir, nə bilim, atışma olanda, bir irəliyəş olanda Talihə həmişə köməyə çağırıblar. Ermənilər Talihin başına pul da qoymuşdular, mükafat ki. Talih o vaxt hərbiçi kimi fəaliyyət göstərirdi, yoxsa könüllü olaraq getmişdi? Könüllü. Çünki o vaxt müharibə yox idi.
Yəni hələ müharibə tam başlamamış. Bəli, könüllü. Yalnız könüllü olaraq Ağdam müdafiəsinə keçmişdi. Bəli, bəli, bəli. Könüllü bir dəstə yaranmışdı, qardaşım da orada. Hamısına demirəm ki, hamısı qoçaqdı, hamısı yiğitdi. Qardaşımla birlikdə olan oğlanlar, şəhidlər, hamısı bizim qardaşlarımızdı, hamısı bizim şəhidlərimizdi. Onların hamısının qarşısında baş əyirəm. Valideynlərinə səbir diləyirəm. Mənim qardaşımın axır döyüşü elə bax o səngərdə qəhrəmancasına şəhid oldu. Allah rəhmət eləsin. İsti yay günü idi, 26 iyun 1992-ci il. Taleh evə baş çəkmək üçün kəndə düşmüşdü. Amma elə bil ki, qəlbinə nə isə dammışdı. Ürəyi evdə oturmağa qızmırdı. Odur ki, evdəkilərlə vidalaşıb Qılınc dağına qalxdı. Səngərdə nizam intizamı daha da gücləndirdi. Uşaqlara ayıq-sayıq dayanmağı tapşırdı. İki gün sonra, iyun ayının 28-də, səhərin qaranlığında ermənilərin Qılınc dağına böyük qüvvə ilə hücumu başladı. Burada əsl döyüş mənzərəsi yarandı. Sanki daş qayaya rast gəlmişdi. Düşməni geriyə çəkilmək, Talehgilin isə səngəri tərk etmək fikri yox idi. Çoxlu tələfat verən düşmən inadla səngərə doğru irəliyirdi. Bu amansız döyüşün sonu səngərdə tamamlandı. Hətta əl qumbaraları da işə düşdü. Taleh yaralandı, lakin o döyüş meydanını tərk etmədi. O və silahdaşları son nəfəslərinə qədər döyüşərək qanla sulanmış səngəri düşmənə təhvil vermədilər. Döyüşçülər Rizvan Quliyev, Qabil Məmmədov, Mütalib Abbasov, Əli Kərimov, Tohid Hüseynovla birlikdə Talih Məmmədov da Qılınc dağının zirvəsində şəhid olaraq əbədiyyət zirvəsinə ucaldılar. Həmin döyüşdən 6 gün sonra Ağdərə şəhəri erməni işğalçılarından təmizləndi. Ancaq milli ordumuzun bu qələbəsini görmək Talihə nə də onun döyüş yoldaşlarına qismət olmadı. Bugün Talihin şəhid olan günüdür. Bugünkü günə kimi hər şey mənim yadımdadır. Yəni uşaqlıqdan Talih həqiqətən də çox fərqli bir insanıdır. Tamamilə o demək olar ki, hamıdan fərqlənirdi. Yəni qeyri-adi bir insanıdır. Papravət kəndinin hamısının qəhrəmanlıqlarından danışmaq olar. Amma bugün fikirlərimiz yalnız Talihlə bağlıdır. Talih həqiqətən də çox vətənə bağlı, qeyri-adi bir insanıdır. Mənim bugünkü gün kimi gözümün qabağındadır. O nə cür müharibə vaxtı, onun hərəkətləri, onun ermənilərə qarşı etdiyi döyüşlər, hamısı gözümün qarşısındadır. Talih, demək olar ki, həmin bugünkü gündə, bugünkü gün aşağıda qərargah var idi, həm aşağıda idi, yuxarıda bizim post vardı dağın başında. Ermənilər tərəfindən çox böyük bir hücum hazırlamışdılar. Yəni, Papravənd və ətraf bütün kəndlər belə deyək, alınmalı idi. Çox böyük bir ordu ilə həmin günü yadımda hücuma oğullar keçmişdi. Deməli, yuxarıdan bizim postdan sağ qalmış bir nəfər aşağıya kimi qaçmışdı xəbər verməyə, o sağ qalmışdı. Ki, bəs bizim postakıları hamısını öldürdülər, postu götürüblər. Yadımda da Talih avtomatı götürdü və özü ilə bərabər demək olar ki, o 5 nəfər də yəni qohum idi, yadımdadır mənim, həm də qonşular idi. O 5 nəfər də Talihlə bərabər həmin istiqamətə yönəldi. Yəni orada hamı dedi ki, yəni onlar böyük bir ordu ilə üstümüzə gəlir. Yəni belə getmək yalnız ölməyə gedirsən. Ancaq o heç bir sözə məhəl qoymadı. Həmin istiqamətə ordunun üstünə getdi, 5 nəfərlə. Demək olar ki, orada bütün kənddə hamı şahiddir. Yəni, o 5 nəfərlə
həmin ordunun üstünə onların getməsi və nə qədər orada 50-yə yaxın erməninin meyidi həmin döyüşdən sonra yəni cəmaat tərəfindən gətirildi, yəni erməni meyidləri, özdə böyük vəzifəli ermənilər də vardı onların içində. Bir nəfər onların içində sağ qalmışdı, o Şəkidən, səhv etmirəmsə Şəkidən idi, bütün hər şeyi canlı görmüşdü, o danışırdı. Hətta orada yaralı vəziyyətdə həmin ordunun içinə girmişdi bunlar. O deməli qolundan yaralanır, o bir nəfər həmin o Şəkidən o sağ qalmışdı. O deyir ki, mən yalvardım ki, tarix qayıt, yenə o qayıtmadı. Çünki o kənd... Ancaq onun ölümündən sonra verilə bilərdi. Yəni o elə bir qürurlu insandı həqiqətən də. Həmin o cür bir hücumu onlar qarşısına aldı. Özləri də şəhid oldu. Yəni o həqiqətən də əfsanəvi bir döyüşçü idi. Mən deyərdim, onu tanıyan hər bir kəs fəxr edərdi ki, Azərbaycanın bu cür yetişdiyi bir oğlan var idi. Hətta o rəhmətə gedəndə, şəhid olanda onun uşaqlıqdan belə deyəyim, dalaşdığı, belə onun belə deyək, o düşməni də ağlayırdı ki, Talih niyə getdi? Yəni elə bir insandı Talih. O həmin gün o hücumun qarşısını alarkən şəhid oldu və əbədiyyətə qovuşdu. Allah ona rəhmət eləsin. Mən atam haqqında atamı ümumiyyətcə görməmişəm, bir xəyal kimi gəlir. Eşitlərimə görə onun döyüş yoldaşları var, sağ qalanlar var. Onlar söhbət edir, qulaq asıram. Yəni, həqiqətən döyüşçü olub. Bunu rayonumuz da bilir. Yəni, kolun kösün dalında gizlənən döyüşçülərdən yox. Öndə gedən döyüşçülərdən olur. O da hər bir şəhid kimi 92-ci ildə də bizim atamızda torpaqlar uğrunda gedən döyüşçülər də şəhid oldu. Biz dörd uşaq olmuşuq, böyüyü mən olmuşum. ...27 yaşından... ...əsr qəhrəman... ...hanım əmənə... ...Duriyağa... ...əsr qəhrəman odur. Bu dördü şu an. Əziyyətini çəkib. Boya başa çatdırıb. O şəhidin adına da həqiqətən layiq qadındır. Allah rəhmət eləsin. Rahmet eyle. Şimdi sözüm bitti yalnız. Şehittir benim babam. Ay ölkənin çırağı. Şehitlerdir. Qaz şehitler ölməz axı. Canım babam yerin cennet olsun. Bu şehitlerin qanı yerdə qalmadı. O şehit olan oğlanların hamısının qarşısında baş əyirik. Onlara minnətdarıq. Onların sayəsində biz bugün rahat bu kəndlərdə yaşayırıq, torpaqlarımız alındı. Prezidentimizə təşəkkür edirik ailəmiz adından, şəhidlərin hamısının ailəsi adından. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qardaşımla o şəhid olan oğlanlar da hamısı elə bilirəm mənim qardaşımdır. Yerləri cənnət olsun.
Ümit yeri, cuman yeri almıştın Talih babam. Dodaklarda dolaşırdı mert adın. İnsanların kalbinde yurt salmıştın. Kişi oldun, kişi ömrü yaşadın Talih babam. Sen oldun, kılınç vurdun, kılınç kırdın ay baba. Sen oldun, bıçak vurdun, bıçak vurdun ay baba. Torpaklarımız yere alındı, yerin cennet olsun. Yine 30 yıl olduğuna bakmayarak her gün 29'u her bir gün benim için hemen gündü. 92. yılın iyun ayıydı. Bakmayarak 30 yıl geçti. Yine hemen gündü, hemen ildi. Olabilir ki hayatta hayırdı, şerdi, hamısı necə deyim, karşılıklıdır. Giyinə də bilərəm, gəzə də bilərəm, toya bayrama gedərəm, oynayaram, gülərəm də. Amma qəlbim həmişə 92-ci il, iyul ayının 92-ci ilin iyun ayıdır. Yəni, bu 30 ildə, bəli, bu 30 ildə həmişə mənim üçün elə həmin kənddir, həmin talihdir, həmin dayıdır, həmin... Yəni, qəlbim heç vaxt dəyişməyib də, həmin andır ki, yaşayıram həmin anı. Deyirlər acizsən, aciz deyiləm. Qəlbim məni aciz eləyir, daxilim məni aciz eləyir. İndi aciz insan yoxdur. Amma fikirlər var ki, insana aciz edir. O da mən o fikirlərin, o qəlbin yəsiyəm, ona görə acizim. Aciz insan yoxdur indi. Ola bilər ki, deyərlər ki, acizdir, sözünü deyə bilmir, daxilindəkini çatdıra bilmir. Xeyr, elə deyil. Şükür bugünkü günə ki, torpaqlarımız alındı, prezidentimizə minnətdarlığımızı bildiririk, dövlətimizə, öz ailəmiz adına minnətdarlığımızı bildiririk ki, qan töksələr də, körpə övladlar qoysalar da, necə olsa da, axır ki, bugünkü günü onlar qan tökdüyü torpaqlar alındı. Bir dənə buna şadıq ki, yəni yurdumuza, yuvamıza qaydarıq, həmin... Anları yaşamasaq da, amma həmin həyatı da davam edir. Əd ailələrin hamısına səbir diləyirəm. Qazilərimizə Allahdan can sağlığı, onlara çəkdikləri əziyyətlərin axırına yaxşı olmasını arzu eləyirəm. Yəni demək istəyirəm ki, bizdə balaca uşaq 40-lı idi. 40-ı bugün tökdük, də demək olar ki, 2 ay deyildi də. Səhər tezdənə gəldilər ki, bəs kətdə vəziyyət pis olubdur. Atanda düşübdü, Talihin anasının qolu qılçı qırılıbdır, onu həkim aparıblar. Güya ki, ev yəsiz qalıbdır, mən ona görə gedirəm. Gidiyəm, anam elə kirimədi ora ki, ola bilməz ki, o anası deyil, onun özüdür. Gittik ki, Maqsudu da bu yüklü vəzimə. Artıq. Demək istəmirəm oradan, aynan. Allah səhəb edəsin.